Salam əziz izləyicilər, TV1 xəbərləri izləyirsiniz. Bugün Prezident İlham Əliyev ilə Özbəkistan Respublikasının Prezidenti Şavkat Mirziyoyev arasında telefon danışığı olub. Şavkat Mirziyoyev, dövlətimizin başçısının və qardaş Azərbaycan xalqını qarşıdan gələn müqəddəs Ramazan və Novruz bayramları münasibəti ilə təbrik edib, xalqımıza ən xoş arzularını çatdırıb. Prezident İlham Əliyevin sosial media hesablarında Novruz bayramı ilə bağlı video paylaşılıb. Həmin görüntüləri təqdim edirik. Azərbaycan Prezidenti İlham Əliyevin sosial media hesablarında Novruz bayramı ilə bağlı video paylaşılıb. Paylaşımda deyilir: Mən 6-cı ildir ki, Novruz bayramını Qarabağda qeyd edirəm. Birinci dəfə 2021-ci ildə, ondan sonra da bütün illər boyu Novruz ərəfəsində Qarabağdayam və Novruz tonqalını da Qarabağda birlikdə qalıyırıq. Bu, böyük xoşbəxtlikdir. Martın 18-də Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov, Səudiyyə Ərəbistanının işgüzar səfəri çərçivəsində Türkiyə Respublikasının Xarici İşlər Naziri Hakan Fidanla görüşüb. Azərbaycan Xarici İşlər Nazirliyindən verilən məlumata görə, görüş zamanı tərəflər regionda mövcud təhlükəsizlik vəziyyəti və son inkişaflar ətrafında fikir mübadiləsi aparıblar. Nazirlər regional sabitliyin qorunmasının, gərginliyin artmasının qarşısının alınmasının və beynəlxalq hüququn norma və prinsiplərinə, o cümlədən dövlətlərin suverenliyi və ərazi bütövlüyünə hörmətin vacibliyini vurğulayıblar. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq işğaldan azad edilmiş ərazilərə böyük qayıdış davam edir. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq işğaldan azad edilmiş ərazilərə böyük qayıdış davam edir. Xocavənd şəhərinə və Xocalı rayonunun Xanaband kəndinə köç edənlər Respublikanın müxtəlif yerlərində, əsasən yataqxanalarda, sanatoriya və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdir. Bu mərhələdə Xocavənd şəhərinə 46 ailə 177 nəfər, Xanaband kəndinə isə 19 ailə 89 nəfər köçürülüb. Doğma yurda qayıdan sakinlər hərtərəfli dövlət qayğısı ilə əhatə olunduqlarına görə Prezident İlham Əliyevə və birinci vitse-prezident Mehriban Əliyevaya təşəkkür ediblər. Onlar həmçinin torpaqlarımızı işğaldan azad edən rəşadətli Azərbaycan ordusuna, qəhrəman əskər və zabitlərimizə minnətdarlıqlarını bildirib, bu yolda canlarından keçən şəhidlərimizə rəhmət diləyiblər. Martın 18-də Bakıda tədbirlərin təşkil sahəsində müasir ekoloji və idarəetmə yanaşmalarının tətbiqinə yönəlmiş AZS ISO 20121 2026 tədbir davamlılığının idarəetmə sistemləri dövlət standartının təqdimatı keçirilib. Anarquliyev bildirib ki, son illərdə Azərbaycan qlobal beynəlxalq tədbirlərə fəal şəkildə ev sahibliyi edir və bu şəraitdə onların planlaşdırılması və keçirilməsi zamanı davamlılıq üzrə beynəlxalq standartların tətbiqi mühüm əhəmiyyət daşıyır. Forumun əsas tələblərindən biri tədbirlərin təşkilində davamlılıq prinsiplərinin tətbiqidir. Bugün WUF 13 Azərbaycan Əməliyyat Şirkəti Ekologiya və Təbii Sərvətlər Nazirliyinin birgə təşkilatçılığı ilə ekoloji təşəbbüslərin təşviqi məqsədi ilə Müşfiqabad qəsəbəsində ağac əkmə aksiyası təşkil olunub. Aksiyada WUF 13 Azərbaycan Əməliyyat Şirkətinin icraçı direktoru Adil Məmmədov və Ekologiya, Təbii Sərvətlər Nazirinin müşaviri Rüstəm Həsənov, eləcə də WUF 13 Azərbaycan Əməliyyat Şirkətinin əməkdaşları və könüllülər iştirak ediblər. WUF 13 çərçivəsində ümumilikdə 5000 ağacın əkilməsi nəzərdə tutulur. Bugün Rusiyaya məxsus növbəti taxıl yükü Azərbaycan ərazisindən tranzit keçməklə Biləcəri dəmiryol stansiyasından Ermənistana yola salınıb. Bugün Azərbaycan ərazisindən keçməklə Ermənistana Rusiya taxılı daşıyan 7 vaqondan ibarət yük qatarı Azərbaycan Dəmir Yolları QSC-nin Biləcəri dəmiryol stansiyasından yola düşüb. Taxılın ümumi çəkisi 488 tondur. Daha sonra qatar böyük kəsik dəmir yolu stansiyasından Gürcüstana keçəcək, oradan isə Ermənistan istiqamətində hərəkət edəcək. Sonuncu dəfə martın 11-də Azərbaycan ərazisindən keçməklə Ermənistana 1023 ton Rusiya taxılı daşıyan 11 vaqondan ibarət yük qatarı yola salınıb. İndiyə qədər Rusiyadan Ermənistana Azərbaycandan tranzit keçməklə 23 min tondan çox taxıl, həmçinin 700 tondan çox gübrə göndərilib. Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi Nəsirəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasının Qafqaz Müsəlmanları İdarəsinə verdiyi məlumata, həmçinin Türk Dövlətləri Təşkilat Müsəlman Dini İdarə Rəhbərlərinin Şurası nəzdində fəaliyyət göstərən Fətva Şurasının qəbul etdiyi fətvaya əsasən, bu il Şəvval ayının biri Ramazan bayramı, İnşallah miladi təqvimlə martın 20-sinə təsadüf edir. Novruz bayramı milli mənəvi dəyərlərin, yenilənmə ruhunun və birlik ənənələrinin təntənəli ifadəsidir.
Novruz bayramı xalqın qədim köklərini, təbiətin oyanışını və cəmiyyətin həmrəyliyini özündə birləşdirən müqəddəs bir ənənədir. Daha ətraflı xüsusi müxbirimiz Mətanət Əliyevanın hazırladığı sujetdə. Azərbaycanda Novruz bayramıdır. Diriliyin, bərəkətin, bolluğun, oyanışın rəmzi olan Novruz öz qədəmləri ilə elimizə sevinç, şadlıq gətirir. Hər il mart ayında Novruz bayramı ölkəmizdə geniş qeyd olunur. Bayramın əlamətləri tonqal qalamaq, səməni cücərtmək, kösa keçəl tamaşaları, umuküsülüyə son qoymaq, yumurta boyamaq, yumurta döyüşdürmək, 7 növ nemətdən xonca hazırlamaq, evdə, həyət bacada təmizlik işləri görmək, papaq atmaq, bacadan xurcun sallamaq, ocağın başına toplaşmaq, qulaq falına çıxmaq təbiət insan qarşılaşmasının rituallaşması və bayramlaşmasıdır. Novruza aparan yol 4 mərhələdən, su, od, yel və torpaq çərşənbələrindən keçir. Həmin günlərdə, eləcə də bayram günündə hava qaralana yaxın tonqal qalanır, hər kəs tonqalın üzərindən tullanır və deyir: ağırlığım, uğurluğum burada qalsın, dərdim, bəlam odda yansın. Bu bayram müəyyən dövrlərdə qadağalara, təzyiqlərə məruz qalıb. Sovetlər dönəmində ilk dəfə Novruz bayramı 1967-ci ildə keçirilib. Həmin dövrdə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin katibi olmuş Şıxəli Qurbanov tərəfindən Novruz bayramının keçirilməsi ilə bağlı təklif irəli sürülüb. 1967-ci ilin mart ayında bayram rəsmi olaraq dövlət səviyyəsində keçirilib. Daha sonra 1968, 1969 və 1970-ci illərin əvvəllərində də böyük ruh yüksəkliyi ilə bayram şənlikləri qeyd olunur. Ötən əsrin 60-cı illərinin sonlarında ölkədə milli özünü dərkə böyük qayıdış başladığı zaman qadağalar da tədricən səngiməyə başlayır. İnzibati idarə aparatının yüksək vəzifələrinə milli kadrlar gəldikcə və həmin şəxslər fürsət düşdükcə milli dəyərlərin dirçəldilməsinə öz dəstəklərini verməyə çalışıblar. Ümummilli lider Heydər Əliyevin milli ənənə və dəyərlərə daxilən möhkəm bağlılığı bu bayramın xalq arasında sevilərək yaşadılmasını təmin edib. Ötən əsrin 70-ci illərində Novruz bayramı məhz Ulu Öndərin xeyir duası ilə qeyd olunur. Ulu Öndər Heydər Əliyevin xalqın təkidli tələbi ilə Respublika rəhbərliyinə qayıdışından sonra Novruz dövlət səviyyəsində yüksək əhval-ruhiyyə ilə keçirilib. Dünya Azərbaycanlılarının milli bayramına ən gözəl ideoloji siyasi təsir amilinə çevrilib. Ulu Öndər 1994-cü ilin yazından başlayaraq hər il Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik edib, ümumxalq şənliklərinə qatılaraq xalqımıza iki qat sevinç yaşadıb. Ölkə vətəndaşlarına vətənin çiçəklənməsi naminə birlik, həmrəylik, saflıq arzulayır. Novruz bayramını artıq Azərbaycan vətəndaşı qürurla, fəxrlə, sevinclə qeyd edir. Azərbaycan Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə suverenliyimizin tam bərpasından sonra Novruz tonqalları Xankəndidə, Şuşada, Xocalıda, Əsgəranda, Xocavənddə və Ağdərədə də qalanır. Bolluğun, bərəkətin və xeyirxahlığın təcəssümü olan Novruz bayramı artıq UNESCO tərəfindən beynəlxalq səviyyədə də qeyd olunur. Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın böyük zəhməti nəticəsində bu bayram UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilib. 2010-cu il fevralın 23-də isə Birləşmiş Millətlər Təşkilatının Baş Məclisi martın 21-ni beynəlxalq Novruz günü elan edib. Hər il olduğu kimi, bu ildə dövlətimizin başçısı Novruz bayramını xalqla birlikdə keçirir. Artıq 6-cı ildir ki, Prezident İlham Əliyev Novruz tonqalını Qarabağda alovlandırır. Azərbaycan Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva martın 18-də Xocavənd rayonunun Xanoba kəndində kənd sakinləri ilə görüşüblər. Dövlətimizin başçısı Xanoba kəndində sakinlərlə birlikdə Novruz tonqalını alovlandırıb. TV1 kanalının kollektivi olaraq xalqımızın Novruz bayramını ürəkdən təbrik edir və millətimizə sülh, əminamanlıq arzu edirik. Bayramımız mübarək. Mətanət Əliyeva, TV1. Daxili İşlər Nazirliyi Novruz və Ramazan bayramlarını Qarabağda qeyd edənlərə müraciət edib. Xalqımız üçün ən böyük bayramda, ən böyük sevinç qürur da heç şübhəsiz illərlə həsrətini çəkdiyimiz doğma Qarabağa qovuşmaqdır. Artıq 6-cı ildir ki, milli adət-ənənələrimizi, dini mədəni mərasimlərimizi böyük ruh yüksəliyi ilə azad edilçələn diyarlarımızda qeyd edirik. Bu il isə sözün əsl mənasında bayram bayrama qarışıb desək yeridir.
Novruz və müqəddəs Ramazan bayramlarını işğaldan azad olunmuş ərazilərdə qeyd edən, tətil günlərində bölgəyə səfər edən əziz soydaşlarımız və ölkəmizin xarici qonaqları, bayramlarınızın əmin-amanlıq şəraitində xoş əhval-ruhiyyədə keçməsi üçün polis əməkdaşları gücləndirilmiş iş rejimində çalışır, təhlükəsizliyiniz naminə bütün zəruri tədbirləri həyata keçirirlər. Siz də sadə qaydalara əməl etməklə sabitlik mühitini daha da möhkəmləndirə bilərsiniz. Diqqətinizə çatdırıq ki, sərbəst və maneəsiz gedib gəlmək üçün öncədən müvafiq portaldan qeydiyyatdan keçməlisiniz. Şəxsi minik avtomobili ilə səfər edirsinizsə, kənar yollara çıxmamalı, əvvəlcədən müəyyən olunmuş marşrutlarla hərəkət etməlisiniz. Əraziyə tezlaşan və partlayıcı maddələr aparmamalı, yalnız istirahət üçün nəzərdə tutulan yerlərə səfər etməlisiniz. Hazırda Böyük Qayıdış proqramı çərçivəsində bu ərazilərdə geniş miqyaslı tikinti quruculuq işləri həyata keçirilir. Digər tərəfdən isə mina təhlükəsi hələ də davam edir. Ona görə də həm Qarabağın daimi sakinlərinin, həm də qonaqların bu reallıqlara uyğun davranmağı əsas xahiş və tövsiyəmizdir. Beləliklə Xankəndi, Şuşa, Laçın, Kəlbəcər, Qarabağın bütün dilbər güşələrində ictimai narahatlıq yaradan ən xırda hallardan belə çəkinmək, nümunəvi davranış sərgiləmək hər birimizin vətəndaşlıq borcudur. Qoy bu bayram günlərində üzərindən atladığımız tonqallar bütün negativ hadisələri özü ilə aparsın. Geriyə isə sadəcə və sadəcə xoşbəxtlik, sevgi və hüzur dolu günlər buraxsın. Bayramlarınız mübarək. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti səlahiyyətləri daxilində ölkə ərazisində yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə zəruri tədbirlərin görülməsini davam etdirir. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti səlahiyyətləri daxilində ölkə ərazisində yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə zəruri tədbirlərin görülməsini davam etdirir. Bu çərçivədə Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən Bakı şəhəri, Nərimanov rayonu, Xan Şuşinski küçəsi 36A ünvanında yerləşən Omid MMC-yə məxsus tikinti materiallarının pərakəndə satışı mağazasında keçirilən yoxlama zamanı yanğın təhlükəsizliyi sahəsində bir sıra nöqsanlar aşkar edilib. Belə ki, obyektdə avtomatik yanğın xəbərverici siqnalizasiya qurğusu tam quraşdırılmayıb, həmçinin mövcud qurğuya lisenziyası olan təşkilat tərəfindən texniki qulluq göstərilməyib, elektrik təsərrüfatı elektrik qurğularının quraşdırılması qaydalarının tələblərinə uyğun quraşdırılmayıb, obyektdə izolyasiyası zədələnmiş nasaz elektrik avadanlıqlarından istifadə olunur və elektrik naqilləri yanar materialların üzəri ilə çəkilib. Elektrik avadanlıqları artıq yüklənmədən və qısa qapanmadan mühafizə edilməsi üçün standartlara uyğun qoruyucu aparatlarla təmin edilməyib. Obyektin daxili yanğın kranlarında suyun təzyiqi normaya uyğun təmin edilməyib və su təzyiqinin yaradılması üçün xüsusi yanğın nasosları mövcud deyil. Obyekt ilkin yanğın söndürmə vasitələri ilə tam təmin edilməyib. Yanğın zamanı insanların təxliyə olunması üçün köçürmə planı tərtib olunmayıb. İnsanların təxliyəsi üçün çıxış sözü yazılmış işıqlı göstəricilər quraşdırılmayıb. Obyekt rəhbəri tərəfindən yanğın təhlükəsizliyi tədbirləri haqqında təlimatlar işlənib hazırlanmayıb. Obyektdə yanğın təhlükəsizliyinin təmin edilməsi üçün əmrlə yanğına qarşı rejim müəyyənləşdirilməyib. Beləliklə, mövcud vəziyyət onu göstərir ki, obyektin istismarının davam etdirilməsi nəticəsində orada hər an baş verə biləcək yanğın qısa müddətdə genişlənərək faciəni qaçılmaz edəcək. Qeyd olunanları nəzərə alaraq, yanğın təhlükəsizliyi norma və qaydalarının tələblərinin kobud pozulması faktları aşkar edilmiş, Bakı şəhəri, Nərimanov rayonu, Xan Şuşinski küçəsi 36A ünvanında yerləşən Omid MMC-yə məxsus tikinti materiallarının pərakəndə satışı mağazasının fəaliyyətinin qismən məhdudlaşdırılması barədə qərar qəbul olunub və qərarın bir nüsxəsi obyektin nümayəndəsinə təqdim edilib. Sumqayıt şəhər polis idarəsinin əməkdaşları narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı silsilə əməliyyatlar keçiriblər. Tədbir zamanı əvvəllər məhkum olmuş 42 yaşlı Fariz Quliyev və tanışı 38 yaşlı Fuad Qurbanovdan 1 kiloqram 500 qram heroin və psixotrop maddə metamfetamin aşkarlanıb. Növbəti əməliyyat zamanı narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilindiyinə görə saxlanılan, əvvəllər məhkum olunmuş 44 yaşlı Kamal Xudoğlundan isə 4 kiloqram 130 qram marihuana, 26 yaşlı Ceyhun Babaşovdan isə 10 kiloqram marihuana və 1 kiloqramdan artıq tiryək aşkarlanıb.
Sumqayıt şəhərində narkotiklərin satışına qarşı həyata keçirilən daha bir əməliyyat zamanı isə əvvəllər məhkum olunmuş 27 yaşlı Əfsanə Qasımova və tanışı 28 yaşlı Pəlvan Abbaszadə saxlanılıblar. Bu şəxslərdən isə 13 kiloqram marixuana aşkarlanıb. Saxlanılan şəxslərin narkotikləri Sumqayıt şəhərinin müxtəlif ünvanlara yerləşdirməklə satışını təşkil etməyi planlaşdırdıqları müəyyən olunub. Faktlarla bağlı cinayət işləri başlanılıb. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, Sumqayıt şəhərində polis əməkdaşlarının bu ilin əvvəlindən həyata keçirdikləri əməliyyat zamanı ümumilikdə 53 kiloqram müxtəlif növ narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb. İndi isə xarici xəbər blokuna keçid edək. Qatar Enerji şirkəti martın 19-da istehsal infrastrukturunun daha bir raket hücumuna məruz qaldığını təsdiqləyib. Martın 18-də Raslavvan sənaye şəhərinə edilən və xeyli ziyana səbəb olan əvvəlki hücuma əlavə olunaraq, Qatar Enerji şirkəti martın 19-u səhər saatlarında mayeləşdirilmiş təbii qaz istehsalı ilə əlaqəli bir neçə obyektin raket zərbəsinə məruz qaldığını və nəticədə ciddi və geniş miqyaslı ziyanın baş verdiyini təsdiqləyir deyə açıqlamada qeyd olunub. Xəbərə görə təcili yardım xidmətləri hadisə yerinə göndərilib və xəsarət alan yoxdur. Son 24 saat ərzində Cənubi Livanda Hizbullah qruplaşmasının 20-dən çox üzvü zərərsizləşdirilib. Bu barədə İsrail ordusu məlumat yayıb. Bildirilib ki, Golani briqadası və hərbi hava qüvvələrinin əməliyyatları zamanı bir neçə silah anbarı və hərbi obyekt məhv edilib, çoxlu silah-sursat ələ keçirilib. Saxal əməliyyatları davam etdirəcəyini və vətəndaşlara zərər verilməyəcəyini bildirilib. İranda ABŞ və İsrail hücumları nəticəsində öldürülən Ali Milli Təhlükəsizlik Şurasının katibi Əli Laricani, bəsic komandanı Qulamrıza Süleymani və general Bəhmən Bəhmərdlə dəfn mərasimi keçirilir. Xəbərə görə dini rəhbərlərin, alimlərin və şəhid ailələrinin xahişi ilə, ailəsinin razılığı ilə Əli Laricaninin və Murtəzə Laricaninin cənazələri Həzrət Məsumənin hərəmində Murtəza Mütəhhari və Ayətullah Mirzə Haşim Amolinin məzarlarının yanında dəfn ediləcək. Bundan başqa generallar Qulamrıza Süleymani və Bəhmən Bəhmərdlə dəfn mərasimi Şahrikortda keçirilir. İndi isə hava haqqında məlumatla tanış olaq. Milli Hidrometeorologiya Xidmətinin məlumatına əsasən Bakıda və Abşeron yarımadasında martın 20-sində hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, gündüz bəzi yerlərdə yağış yağacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 6-8, gündüz isə 10-14 dərəcə isti olacaq. Bugünə çatdıracaqlarımız bu qədər. Sizinlə mən idim, Kənan Hüseynov. Xroniki yorğunluq, oynaq ağrısı, həzm problemləri, yuxusuzluq, stresiniz varsa, o zaman Palm Garden Ayurveda otelində müalicəyə başlayın. Sizi Panchakarma Ayurveda proqramına dəvət edirik. 30 illik təcrübəsi olan həkim tərəfindən nəbzinizi yoxlamaqla diaqnozunuzu biləcəksiniz. Sizə xəstəliyinizin kökünə yönəlmiş fərdi müalicə proqramı təyin olunacaq. Məsləhətləşmədən sonra bədəninizi toksinlərdən təmizləməyə kömək edən fərdi qidalanma menyusu və Ayurveda prosedurları seçilir. Bu da bədənin cavanlaşmasına və bərpasına kömək edir. Bu sadəcə istirahət deyil, sağlamlığınıza bir sərmayədir. Şri Lanka, Ahangama, Palm Garden Ayurveda Resort. Yalnız bir gün, aprelin 18-də Heydər Əliyev sarayında Türkiyənin məşhur müğənnisi Çelik tam yeni musiqi proqramı və möhtəşəm şousuyla Bakıda.
Bu gecəni qaçırma. Biletlər iTicket.az-da. Dertleri